Rusiyada fəaliyyət göstərən Azərbaycan Mədəniyyət Mərkəzinin təşkilatçılığı ilə Rusiyanın tanınmış xəbər agentliyi və portallarından bir qrup jurnalist Azərbaycana gəlib. Məqsəd ölkəmizin turizm potensialı, bölgələrdə fəaliyyət göstərən turizm obyektlərinin fəaliyyəti ilə tanış olmaqdır. Səfər çərçivəsində ondan çox qonaq Qəbələ rayonunun turizm imkanları ilə tanış olublar. Rusiyalı qonaqlar rayonda fəaliyyət göstərən otelləri və Qəbələ atıcılıq klubunu gəziblər. Qonaqlara ətraflı məlumat verilib və onları maraqlandıran suallar cavablandırılıb. Bu səfərin məqsədi bildiyiniz kimi bu il 2017-ci ili BMT Birləşmiş Millətlər Təşkilatı turizm ili elan etmişdi. Biz də bir təşkilat olaraq düşündük Azərbaycan turizmini, qış turizmini Rusiyalı jurnalistlərə, Rusiyalı jurnalistlərin gözü ilə Rusiyalı vətəndaşlara necə çatdıra bilərik və bunun üçün biz müraciət elədik Qəbələdə yerləşən Tufandağ otelinə rəhbərliyinə. Çox sağ olsunlar, onlar da bizi müsbət qarşıladılar və təklifimizi qəbul etdilər. Azərbaycanla Rusiyanı uzun illərin dostluğu birləşdirir. Bu həm insan, həm də mədəniyyət dostluğudur. Bugün biz bura gəlmişik ki, öz vətəndaşlarımıza bu ölkə barədə, ölkənin mədəniyyəti, adət-ənənələri barədə öyrənib danışaq. İstəyirəm ki, ölkələrimiz arasında münasibətlər daha da inkişaf etsin.